Valideyn nəhəng ağac. Valideyn nəhəng ağac, qolu budağı bizik, kökümüzə sadiqik. Meyvələri nəvələr o qədər ətirli ki, ötənləri məst edər. Ata, ana bir dəniz, çılğın dalğası bizik, sahilə can atsaq da, ondan qopa bilmərik. Valideyn bir qartal, qayalara çırpınar, dimdiyində balasın hər xətadan qurtarar. O Allahın lütfüdür. Hər kəsə qismət olmaz, qədrini bilməyənlər, inanın, çörək tapmaz. Bu da bir həqiqət ki, ata-ana adını çoxu doğrulda bilməz. Hər uşaq doğan qadın ana da ola bilməz. Ata-ana bir çıraq, heç sönməyən bir ocaq, hər kəs isinsin deyə özünü yandıracaq. Ana cənnət mələyi, ata evin dirəyi, ana sənin köməyin, qoruyucu mələyin, gecədən sübhə qədər sənə lay lay deyənin. Dili dualı olar, əli şəfalı olar, dəyərin bilərsənsə, ömrünə ömür qatar. Çox kövrəkdir analar, bir çiçəkdir analar, ürəyi sevgi dolu xəzinədir analar. İnanmayın ki, sizi kimsə bu qədər sevər. Sevgisi hədsiz olar, canını belə verər. Qocalar valideynlər, biraz da şıltaq olar. Əgər nazın çəkərsən, azca səbir göstərsən, Tanrın da razı qalar. Heç nə əbədi deyil, heç nə əbədi deyil. Hər şeyin əvvəli, hər şeyin bir sonu var. Hörmətini saxlasan, ürəyin rahat olar. Sonrakı peşmançılıq qəlbi yandırıb yaxar. Qoruyun qocaları, qoruyun anaları, qoruyun ataları, müqəddəs varlıqları. Qoruyun qocaları, müqəddəs varlıqları.